hazırladı və ifa edir. Dinin. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hangi səmtə, hangi yana, hey uçsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğar aylar, illər məni, qınamasın illər məni. Dağlarının başı qardır, ağ örpəyin buludlardır, böyük bir keçmişin vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin. Düşdün uğursuz dillərə, nə saylara, nə sillərə, nəsillərdən nəsillərə keçən bir şöhrətin vardır, oğlun, qızın bəxtiyardır. Keç bu dağdan, bu arandan, astaradan, lənkarandan, Afrikadan, Hindistandan, qonaq gəlir bizə quşlar, zülməlindən qurtulmuşlar. Bu yerlərdə limon sarı, əyir salır budaqları, dağlarının düm ağ qarı, yaranmışdır qarlı qışdan, bir səngərdir yaranışdan. Lənkaranın gülü rəng-rəng, yurdumuzun qızları tək, dəmlə çayı tök ver görək, anamın dilbər gəlini, yadlara açma əlini. Sarı sümbül bizim çörək, pambığımız çiçək-çiçək, hər üzümdən bir şirə çək, səhər-səhər aç qarnına, qüvvət olsun qollarına. Min qazaqdan köhlən ata, yalmanına yata-yata, atqan tərə bata-bata, göy yaylaqlar belinə qalx, kəpəz dağdan göy gölə bax. Ey azad gün, azad insan, doyunca iç bu bahardan, bizim xallı xalçalardan, sər çinarlar kölgəsinə, alqış günəş ölkəsinə. Könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan, axşamüstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Gözəl vətən, mənan dərin, beşiyisən gözəllərin, aşıq deyər sərin sərin. Sən günəşin qucağısan, şeir, sənət ocağısan. Ölməz könül, ölməz əsər, nizamilər, füzulilər, əlin qələm, sinən dəftər, de gəlsin hər nəyin vardır, deyilən söz yadigardır. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq, buruqları hayqıraraq, nərə salır boz çöllərə, işıqlanır hər dağ, dərə. Nazlandıqca səhərin külək, sahillərə sinə gərək, bizim Bakı, bizim ürək, işıqdadır qüvvət sözü, səhərlərin ülkər gözü. Gözəl vətən, o gün ki sən al günəşli bir səhərdən ilham aldın, yarandım mən. Gülür torpaq, gülür insan, qoca şərqin qapısısan. Dinlə məni gözəl vətən, bir söz gəlir ürəyimdən. Azadlığın eşqi ilə sən, yanacaqsan hər bir zaman. Azərbaycan, Azərbaycan. Diqqətiniz üçün təşəkkür edirəm.